O yayılan səs tam deyil. Diqqətən qulaq as. Vaxtım yoxdur. O ki qaldı o penalt şeyinin mənə atmadaları ilə bağlı sənə deyilənlərə, səndən sadəcə bizə xahişim var. Heç bir vaxt sənə kənardan deyilənlərlə qiymət vermək fikirləşmə. O adama deyən ki, atın baxıb, özün aş, bax, özün qərar ver. Söhbət nə atmacadan gedi, nə bilim, pənəf belə dedi, pənə elə dedi. Qardaşım, mənim bir balaca dınqırı quyruğum ozladı. Pənəhan əlində, nə bilim, İsa əlində, Əli Kərimlə əlində. O mənə çoxdan yabr eləyib çıxartmışlar, yollarını atmışlar qırağa. Onlar görürlər ki, onlara ciddi bir rəqib çıxıb ortalığa. Bugünə qədər xalqarları doluyublar, indi ifşa olunurlar. Qurban Məmmədoğlu anasını ağladır. Mən o sadəcə istəmirəm o sən deyən ki, o günləri adı müxalifətli deyə, ona qarşı çıxanda bəli, kütlə başa düşmür, həm də bu ictimai... Səs gəlmir, başa düşmür. Mən onları öz deyil... Səs deyirlər azdır, səs gəlmir dostlar. Çox xahiş edirəm, hamı diqqətdən qulaq alsın. O söhbətlərdən sonra mən ona bu cavabı vermişəm. Bu cavabı başında ağlı olan adam kim necə qəbul edirləsin? Fikir verin, diqqətdən qulaq alsın. Əri ilə çıxadıram ekranı. Niyə mənim ekranımdan qaçırlar? Çünki duxu yoxdur axı. O bilir ki, çıxsa ekrana. Məsələn, İstagram bir dirəşib, neçə vaxt çağıram, çıxmır. Bir çoxlar elə bildilər ki, çıxıb ekranda qəhrəman olacaqlar. Şəhər Rəhim Qazıyevin də tərəfdarları sənki kimi ya başqası kimi məndən incir ki, ona sualı verirsən ki, xeyri olasan, sürətli gəncədə neyini idi, boy, quşu düşmədi. Mən burada sənin üçün, bu Nazirəndə Qızlar Klubu deyil ya, Zərfirdi. Onları bir dostuna dedim. Dedim, bu Nazirəndə Qızlar Klubu deyil. Rəhim Qazıyevdən mən sürət kəzmişəm, dostum, hörmətim var. Amma bu demək deyil ki, o gedib rəsmi dövlət orqanının dağıtmanı devirməli idi, onu deyib sağ ol deməliyəm. O dostu da o qardaşlıq öz yerinə bu suala cavab vermək lazımdır. Mənə vəzifəm sual verməkdir. Sən cavabı necə verirsən, özün verirsən, qiyməti xalq verəcək. Bir şeyin nəzərə al ki, mən televiziya atıram. Mən istəyirəm böyük bir televiziya yaradam. Televiziya isə hər hansı bir qrupun Turan TV kimi, necə ki, Əli Kərəminin təbliğat kontoruna çevrilib. Bir adama bir qrupa işləsə, bu televiziya olmayacaqdır. O, pul qazana bilməz. Televiziya isə mən bilirəm ki, çox böyük bir gəlir mənbəyidir. Həm də mənim özümün siyasi mövqeyim var. Bu, başqa məsələdir. Sadəcə olaraq, mən o sənlə olan mübahisədən sonra başa düşdüm dəqiq. Açıq şey, mən əvvəl bilmirdim. O, sən deyəndən sonra bu hadisə... Dostlar, sənlə olan söhbətdən sonra, çünki mən Fidadi İskəndərlinin yerlibacıq haqqında münasibəti var da, asacaqam, kəsəcəyəm, vəziyyət belədir, patoloji nifrət var. Ona cavab olaraq aldı görək Qurban Məmdun nə dedi? Fikir verin. Ki, mən tamamilə səhv yoldayam. Xalqı birləşdirməyə ehtiyac da yoxdur. Bu xalq görünür ya vətəndaş müharibəsindən, ya hansısa böyük bir kataklizmalardan keçəndən sonra ayrılmalıdır ki, yerlibazlıq eləmək, eşşəklik eləmək deməkdir. Yerlibazlıq mağara istidir. Deməli, dostlar, bu şərəfsiz gədələr, mənim bu səsimi yayanlar, bu hissəni çıxardırlar. Mən deyirəm ki, yerlibazlıq eşşəklik istidir. Mağara istidir. Sonra deyirəm ki, mən yerlibaz olacaq. Fikir verin. Yerlibazlıq xanlıqlara qayıtmaqdır. Təzdən xahiş edirəm qulaq asın, bu istəyir. Mən başa düşdüm ki, mən tamamilə səhv yoldayam. Xalqı birləşdirməyə ehtiyac da yoxdur. Bu xalq görünür ya vətəndaş müharibəsindən, ya hansısa böyük bir kataklizmalardan keçəndən sonra ayrılmalıdır ki, yerlibazlıq eləmək, eşşəklik eləmək deməkdir. Yerlibazlıq mağara istidir. Yerlibazlıq xanlıqlara qayıtmaqdır. Görünür bizim hələ millət bu dövrü keçməyib. Nahidə deyin yaxşı qulaq asın, Əli Kərimli yaxşı qulaq asın. Tarixdə məndən ələ bilirsən ki, bütün xalqların tarixında mərkəzləşmiş dövlətin yaradılması bir mərhələsi keçib, ayrı-ayrı torpaqların, Almaniyada, krallıqların birləşdirilməsi olub və s. Bizdə də xanlıqlar olub, xanlıqlar dövrü olub. O birləşmə prosesi, mərkəzi hakimiyyətin yaradılması prosesi Qacarın vaxtında, Şah İsmailin vaxtında, Nadirin vaxtında görünür, normal keçməyibdi. Bizdə hələ də tayfasılıq şey qalıb, Yeraz, Naxçıvan, Gəncə, Şirvan belə. Ona görə mən onu bilmirdim açığı. Səndən söhbətlərdən sonra burada gördüyüm o şeylərdən sonra başa düşdüm ki, arkadaşlar, mən həlli... Gəlməz və bunu təkrar verirsən. Mən... Buradan Əli Kərimliyə səsləndirəm. Gəlməz və sənə səsləndirəm. Sənin saunadakı videonu yayaram mən. Ədəbin təribən olsun. Bu söhbəti olduğu kimi verməlisən, düz toxumsuzsa, buradan Turan TV-yə səslənirəm. Bu günləri burada gedən bu verilişi olduğu kimi verməsən, məndən incimə.
Mən Azərbaycan xalqına qarşı sizin törətdiyiniz bu alçaq hərəkətin cavabını verəcəyəm. Ona görə mən dostlar qulamasın. Səninlə söhbətlərdən sonra burada gördüyüm o şeylərdə andım mənə qarşı tədbiridir bu. Mən həlli mümkün olmayan bir şeyin xəyalında getmişəm. Mən doğrudan da kosmopolit olmuşam. Mən özüm heç qanmamışam ki, mən neyin edəm? Mən niyə Naxçıvanlara, Yerəvazlara qarşı çıxmalıyam? Mən niyə hakimiyyətdə olan həm yerlərimi tənqid eləməliyəm? Çox böyük səhv eləmişəm. Mən açığı bunu indi başa düşmüşəm. Və bundan sonra çalışacağım ki, onları tənqid eləməyəm. Çünki Allah eləməsin. Birdən sabah bir şey var, gələr hakimiyyətdə. Kəmal Adı Heydərovun bir yedim, mənim də anam ağladılar. Onu qorxdum mən açığı. Gələr bildim ki, datı yox. Əksin onları müdafiə eləyim. Bütün yerazları, naxtları, uğur olsa da, uğraş olsa da, binamız olsa da, yenə cəhənnəm o, biriz demiş ki, onun sökinsin, onlar sökinsin. Belə yanaşım, çünki hamı belə yanaşır sən demə Avropada. Azərbaycan siyasətçiləri sənə belə bilin, baxırmışlar. Mən bədbaxtım olsa başımı salmışam, o internetdə oxumuşam, nə mən orada vaxtda. O tərbiyədən gedirəm ki, yox, insan vətənpərvər olmalıdır, yerli bazı tərbiyəsizlikdir, axlaqsızlıqdır. Bu gericiliyə rəhmətlidir, bu xanlığa aparmaqdır, ölkələ parçalamaqdır. Mən belə tərbiyə almışam. İndi aydın olur ki, səni mən səhv eləmişəm. Mən bunu düzü burada başa düşdüm. Bu son söhbətlərdə, son baş verən hadisələrdə ki, mən həmişə fikirləşdim ki, bu necə olur ki, mən Azərbaycan xalqının ümumi mənafeyini müdafiə edirəm. Bu adamlar mənim əleyhimə çıxır. Niyə? Başa düşdüm ki, sən deyəsən, hamı sən deyən kimi, bu yerlibazlıqla cəmaat hərəkət edir. Mən bədvaq başımı salmışam aşağı, öz yerlərimi vırıram. Niyə? Hamı belə eləmir. Ona görə mən təyilənmişəm, ona görə qərar verdim ki, o şey birləşdir, mən əkinə tamamilə çəkim qırağa, gözlüyüm oturum, hansı yeraz Naxçıvanı gəlsin hakimiyyətə, ona dəstək verir. Başqa ən yaya gözəli budur. Eşidin. Ona görə indi hansı rayon, hansı region qalib gələdə bilir, vırışsınlar. Sadəcə olaraq mən Naxçıvan və yerazları bundan sonra müdafiə eləməliyəm ki, birdən gələr Şirvanlı Şirvidadı mənə həbs eləyər. Mənə tuturlar, işi verməz mənə, neyə eləyər? Çünki mən elə yazıq adamam mən. Həm şeyin elçi bəyin vaxtında işsiz vəzifəyə getməmişəm. Heydəyib gəlib işsiz getməmişəm. Elçi bəyin vaxtında mənə baş prokurorun birinci mavini, 20 gündən sonra baş prokuror, gömrük naziri, xarici əlaqələr nazirliyinə gömrük nazirin birləşdirib təşkil ediblər. Pənasöyün sağda o gün dedi, mən demişəm, mən istəmirəm. Niyəsi başqa məsələdir. Mən elçi bəyin vaxtında getdim vəzifəyə. Heydəyə gəlib, iki dəfə məndən görüşüb, bir də Cəlal Nevinə sağırıb, Həsən Şəri oxar gecə, o günlərə uşağın biri var tərbiyəsiz cəhəsində ki, deyir, Heydəyə gələndə Qurban Məhməd onu qarşılayınmış, kimisə evin qabağında. Adamda bir kişiliyi olar, adam ləyəqət olar, utanıb ölün, yerə girin, bəni insan nə qədər yalan danışar. Mən Sabirabadda olmuşam Heydəyə gələndə Bakıya, xəbərim oldu bu onun gəlməyində. Bəli, gecə mən Həsən Şəri nə olub, günlərin bir aynı səsi idi ki, kişisəndən görüşmək, niyə görüşmüşəm, saat yarım. Mən tanımalıyam adamın kimi, niyə gəlib bu? Görüb, başa düşüb, qayıdıb, məruz eləmişəm partiyaya, qardaşım Sərdar Cəlalovla ki, bu adam budur. Qətiyyən buna yaxın getməyəm, mən əməkdaşlıq olmaz bu adama. Bunun niyyəti budur. İkinci dəfə çağırıb Ali Sovetə, artıq ayın nisəsində o seçilmişdi sədir. Çağırdı, oturdu, ay sənə inanıb gəlmişəm, sən olmasan batarım mən, ay nə, neyin yerəm, nə vəzifə istəyirsən? Demişəm ki, biz cavanıq hələ, biz sizdən işləyə bilməliyik, bir öyrənməliyik, siz işləyimiz baxaq. Mən bilirəm bu adamın metodunu. Quzaqlayıb öpüb boğamağı mən bilirəm, qəşək bilirəm kim Heydər Əliyi. Siz idiniz növbəyə duranlar, növbə vəzifəsini donduranlar, siz idiniz Heydərin nökərçiliyi eləyənlər. Mən yox, mən heç bir vaxt Heydər Əliyindən gəlişdə kömək eləmişəm, nə pişvazda çıxmışam. Adamda bir ləyəqət olar və vəzifə də deyib istəməmişəm, niyə? Çünki mən Heydər tanıydım. O bayraq ayrıca danışacaq. Qulaq asın. Mənim yerlərim mənə iş verməzsin. Sabah Şirvanı gəlmən heç iş verməzsin. Ona görə mövqeyimi dəyişdim artıq. Çəkildim, tamamilə çəkildim o əvvəlki ideyalar ki, var demişdim. Birləşməyə kömək eləyib. Onlardan çəkildim qırağa qardaşım. Çəkilmişəm, bə görürsünüz. Salım başıma aşağı indi nə vaxt dəyişə də cəhənnəm olsun. Babşı, mən Azərbaycana qayıtmaq fikrimdə yoxdur. Qalacaq İngiltərə də yaşayacaq, mənim üçün nə fərqi var axı, harada yaşayırsan, çörək harada yeyirsən, Allah deyir ki, dünya böyükdür, harada geçsən, rüzü var da. İngiltərdə o var, nəvələrim, Bakıda da var, biraz orada yaşamışım, indi burada yaşayacaq, ömrümün sonudur.
Burada ömrüm bitə başa vuracağım mən. Öpürəm qara gözlərindən, təşəkkürlər. Gözüm açdı mənim açığı. Mənim bu söhbətlərlə gözüm açıldı. Başa düşdüm mən həyatın, tədə dərk elədim mən həyatı ki, akrasiya belə şeylər varmış Azərbaycanda. Mən bədbaxtın oğlu başımı salmışam aşağı, səhv yolda gedirəm. Var ol, təşəkkürlər. Allah kömək olsun Azərbaycan müxalifətinə. Hamısına Allah kömək olsun. Qalib gəlsinlər. Biz də onların içərisində bəlkə vəzifə də getdik, nəsə qazandıq elədik. Təşəkkürlər.